Ötən gün əməkdar artist Aybəniz Haşımovanın qızı Aynişan Quliyevanın qız toyu baş tutub. Məclisə səbəbkarların yaxınları və dostları qatılıb. Aybəniz Haşımova qızının toyunda ifa edib. Həmin zaman kövrək anlar yaşanıb. Aynişan göz yaşlarını saxlaya bilməyib. Toydan görüntülər sosial şəbəkələrdə paylaşılıb. Qeyd edək ki, Aynişan Quliyevanın ailə həyatı qurduğu Kənan Əliyev fitness məşqçisidir. Cütlüyün nişanı ötən ilin dekabrında baş tutub. Cütlüyün tanışlığı bir neçə ay öncə baş verib. Belə ki, Aynişan Quliyeva Kənan Əliyevin çalışdığı idman zalında məşqlərə başlayıb. Bu müddət ərzində isə onların arasında sevgi münasibəti yaranıb və bunu rəsmiləşdirmək qərarına gəliblər. Kənan Əliyev eyni zamanda sağlam qidalanma üzrə mütəxəssisdir. Həmsinin modellik fəaliyyəti ilə də məşğul olan Kənan, ötən il baş tutan Best Model of Azerbaijan yarışmasında ən yaxşı fitness model seçilib.